AFAL-ın növbəti konfransı digər məsələlərlə yanaşı, həm də qurumun icraiyyə komitəsinin yeni tərkibinin müəyyən edilməsi ilə nəticələndi və səs vermədən sonra komitədə yer alan 3 yeni addan biri Fərid Mansurov oldu və Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri əməkdaşımızla görüşdə AFAL-dakı fəaliyyətinin nədən ibarət olacağını və gündəmi zəbt edən digər maraqlı məqamlara aydınlığı gətirib. Mən konkret olaraq, nazir olaraq təmsil olunmuram. Yəni, Fərid Mansurov kimi təmsil olunuram və ancaq, belə deyim də, nazirliklə AFAL arasında vasitəçilik məndədir. Təbii ki, mən də bir Olimpiya çempionu kimi öz düşüncələrim var və fikirləşirəm ki, inkişafı necə görürəm o şəkildə İcraikomun iclasında öz fikirlərimi hər zaman səsləndirəcəm. Bizim də bir futbol tariximiz var, futbolçularımız olubdur, yəni öz dəstək xəttimiz var. Öz şəxsi fikrimdir, mən istəyərim ki, bizim yerli məşqçilər olsunlar. Ancaq yerli məşqçilər də gərək öz üzərlərində mükəmməl işləsinlər. Yəni, dünya, Avropa standartlarına cavab versinlər.